Yol polisi avtomobil sahiblərinə və sürücülərinə müraciət edib. Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi polis polkovniki Vaqif Əsədov Fuaza bildirib ki, nəqliyyat vasitələrinin sahibləri və sürücüləri karantin rejiminin tələblərini düzgün yerinə yetirsinlər. Özlərini qorusunlar. Başqalarının təhlükəsizliyinin təmin edilməsi üçün məsuliyyətlərini dərk etsinlər. Bir daha karantin rejimi tələblərinin yerinə yetirilməsinin vacib olmasını xatırladaraq sürücülərə və avtomobil sahiblərinə məlum sərt karantin rejiminin tələblərinin yerinə yetirilməsi üçün tövsiyə edirik ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarları düzgün yerinə yetirilsin. Polis əməkdaşları tərəfindən isə təhlükəsizlik təmin edilir. Yoluq mahallarının qarşının alınması üçün sürücülər və sərnişinlər qoruyucu vasitələrdən istifadə etsinlər. Hər bir sürücü məsuliyyətli olmalı. Qaydalara uyğun hərəkət etməli. Avtomobildə aparılan sərnişinlərin isə sənədləri düzgün olmalıdır. Zərurət yaranmadıqda sürücülərə şəxsi nəqliyyat vasitələrindən az istifadə olunması tövsiyə olunur. Pandemiya əleyhinə məhdudlaşdırma tədbirləri nəzərə alınmaqla, hər bir nəqliyyat vasitəsinin sürücüsü məcbur qalmadıqda evdən bayıra çıxmasın. Sürücülərdən bir daha xahiş edirik ki, tələblərə uyğun hərəkət etsinlər, deyə Əsədov qeyd edib.